Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Livanın Şiye Təşkilatı Hizbullah, İsrail ile Fələstinin Hamas Radikal Hərəkatı arasında münaqişəyə qarışmamalıdır. Oxu24.com haber verir ki, İsrail ordusunun baş qərargah rəisi Herzi Halvi bildirib. Mən onun tərəfdarlarına yalnız bir şeyi deyə bilərəm. Sizə müdaxilə etməyə məsləhət görmürəm, Halevi deyib. Oktyabrın 10-da Hizbullah İsrailin Pranit kazarmalarına və Galiley diviziyasının komanda mərkəzinə, həmçinin Avivim batalyonunun komanda mərkəzinə raket zərbələri indirib. Al-Maidin telekanalı xəbər verir ki, təşkilat bunun İsrailin Livanın cənubuna hücumları nəticəsində 3 Hizbullah döyüşçüsünün öldürülməsinə cavab olduğunu bildirib. Livanın başnaziri Nəcib Mikati ölkəsinin İsrail və Fələstin arasında münaqişəyə girmək niyyətində olmadığını vurğulayıb.